Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin müəllimi Atıgüzəlova Ülviyə. Bugün keçəcəyim dərs 1-ci sinif şagirdlərinin solfeco dərsidir. Bugünkü mövzumuz əlavə xətlər, notların xətlərdə yazılışıdır. Səslərin yazı şəkli not ilə xüsusi işarələr ilə göstərilir. Hər belə not işarəsi müxtəlif səslərin ucalığını və davamını bildirir. Notlar bir-birinə paralel 5 əsas xəttdən əmələ gələn not sətrində yazılır. Bu xəttlər aşağıdan yuxarıya doğru sayılır. Notlar bu xəttlərin üzərində, arasında, birinci əsas xəttin altında, beşinci əsas xəttin üstündə yazılır. Daha zil və daha bəm səsləri yazmaq üçün 5 əsas xəttdən başqa qısa xəttlərdən də istifadə olunur ki, bunlara da əlavə və yaxud köməkçi xəttlər deyilir. Əlavə xəttlər not sətrinin həm üstündə, həm də altında yazılır. Yuxarıda yazılan köməkçi xəttlər aşağıdan yuxarıya, aşağıda yazılan köməkçi xəttlər isə yuxarıdan aşağıya sayılır. Notların not sətrindəki vəziyyəti səslərin ucalıq dərəcəsinə müvafiq olur. Məsələn, səs nə qədər uca olursa, bir o qədər not sətrinin yuxarı tərəfində yazılır. Və nə qədər qəm olursa, bir o qədər not sətrinin aşağısında yazılır.